mənsiz də dünyanın işi keçərmiş. Əcəba nə üçün cahana gəldim? Romantik ədəb məktəbin nümayəndəsi olan Məhəmməd Adi haqqında oxuyarkən, hər dəfə Ömər Xəyyamın bu misralarını xatırlayırıq. Bəlkə ona görə ki, arzularının gerçəkliyinə yalnız xəyallarında qovuşaraq, xoşbəxt olan, ömrü boyu rəzalətdə yaşayan şair onsuz da bu dünyada hər yoxluqla barışmışdı. Onun nə xoş arzularla başlanan səhərləri, nə də gecələr başını salacaq isti bir yuvası, sığal çəkəcək, dərdinə məlhəm şəri olacaq, bir həmdəmi yox idi. Amma adi bir ömür də deyildi. Bu xoş duyğularla, çılğınlıqlarla dolu, məsləyinə vurğun, aydın düşüncəli, ədəbiyyatına, poeziyasına, fədakarcasına, minnətsiz xidmət edən söz, sənət fədaisinin ömrüydü. Bu ömür nə qədər ağrı acılarla, çətinliklərlə üz-üzə qalsa da, həyatda sınmadan, usanmadan mübarizə apardı və sarsılmaz amalı uğrunda ömrünü başa vurdu. Odur ki, bugün şərq romantizmini yaradanlardan biri, vətən və millətin şəhid şairi olan Məhəmməd Hadinin hər cür ehtiramla yad edilməyə haqqı var. Boşuna deyilməyib ki, həyat, dünya anılanları ilə, unudula bilməyənləri ilə, yoxluğu təəssüf doğuranları ilə sevimlidir. O, 1879-cu ildə Şamaxının sayılan seçilən tacirlərindən olan Əbdülsəlim kişinin ailəsindən adan olub. Əsl adı Ağa Məhəmməd olan gəncliyində özünə Hadi təxəllüsünü seçmişdi. 9 yaşına kimi hər cür naz neymətin içində böyüyən Hadinin atası qəfil rəhmətə gedir. Elə Hadinin qarı günlərinin bünövrəsi də həmin günlərdə qoyulur. Az keçmir anası Hadini və iki qızını Əsma və Sahabı ataraq qonşu Suluq kəndində yaşayan varlı bir tacirə ərə gedir. Uşaqlar qalır ata nənələrinə Teyibə xanımın himayəsində. Teyibə xanım Hadi əvvəlcə məhəllə məktəbinə Molla Səmədin yanına qoyur. Burada bir il təhsil aldıqdan sonra nənəsi onu Şamaxıda Molla Abbasın məktəbinə göndərir. Bu məktəb şair Abbas Səhhətin atasının məktəbi olub və tədqiqatçıların fikrincə həmin məktəb bəzi yeni üsullarla o zamanki molla məktəblərindən qismən fərqlənirdi. Hadi burada nisbətən daha mükəmməl təhsil alır. Deyilənlərə görə, Hadi 19-20 yaşında olanda uzaq qohumlardan birinin qızına vurulur. Əvvəl bu sevgiyə bicanı olmayan qız, sonra kasıb və kimsəsiz Hadini bir tacirə dəyişərək ona ərə gedir. Bu hadisə də Hadinin qadınlara olan münasibətini daha da kəskinləşdirir. İlk nakam eşqi onun qəlbində sağalmaz yara açdığı üçün o bir daha heç kimi sevmir və evlənmir. Rəfiq Zəka yazırdı ki, Məhəmməd Hadi ömründə bircə dəfədə ilhamına xəyanət etməmiş, qəlbinin sədaları ilə qələmini hərəkətə gətirmişdi. Hər şeydə dürüstlüyü sevən şair heç sevgisinə də xəyanət etmədi. Məhəmməd Hadinin Abdullah Şaiqlə dostluğu 1905-ci ildən başlayır. Hər dəfə Hadini bədbin, dalğın görən Şaiq, dostcasına onu tənqid edərək, biraz şən olmasını söylədikdə isə Hadi əsəbi bir halda ona deyir ki, "Eh Şaiq, həyatı başdan başa faciələrlə keçmiş bir bədbəxtdən nə gözləyirsən?" Məhəmməd Hadi ata-babasından onlara qalan ev eşiyi də 1902-ci ildə itirir və bir daha sığınacaq isti yuvası olmur. 1902-ci ildə şaxtalı, boranlı bir qış gecəsi Şamaxıda dəhşətli zəlzələ baş verir və şəhər yerlə yeksan olur. Sağ qalan adamlar çöllərə düşür, yurdunu tərk etməyə vadar olurlar. Hadi də bu sərgərdən adamlar arasındaydı və üst tuturlar Kürdəmirə. Hadi burada müəllimliklə məşğul olmağa başlayır. Təbiəti minnət götürməyən, məhdud yaşamağı bacarmayan Hadini çətin günlər gözləyirdi. Bu mənəvi istirablar içində çətin bir vəziyyətə düşən və mühitinə sığa bilməyən Hadi hisslərini şeirlərlə bildirməyə başlayır. Beləliklə, gələcəkdə Azərbaycan romantizminin ən istedadlı nümayəndəsi olan filosof şair Məhəmməd Hadinin ilk mətbu çıxışını 1905-ci ildə Həyat qəzetinin 109-cu sayında edir. Sonra Təkamül Yoldaş qəzetlərində şeirləri ilə çap olunan Hadi oxucularının diqqətini cəlb edir. Bu xəbər həmin illərdə Həştərxanda yaşayan qohumu Mustafa Lütfiyə çatır. Mustafa Lütfi Hadinin bibisinin qayını idi və Şamaxıda yaşayarkən Teyibə xanımı rəhmətə getdikdən sonra bir neçə il Hadini öz evində saxlamışdı. Lütfi Həştərxanda yaşayanda Bürhani Tərəqqi adlı qəzet nəşr edirdi və elə ona görə də Hadini yanına çağırır. 1905-ci ildə Hadi Həştərxana gedir və burada mətbuatda çalışır. 20-ci əsrin əvvəllərində iki ədəbi məktəb formalaşdı. Bu iki romantizm, realizm, bu iki ədəbi məktəbin formalaşması yalnız ölkəmizdə jurnalist, publisist ordusunun inkişafına təsir etmədi. Həm də ictimai fikrin formalaşmasına, yaranmasına və romantik, realist ədəbi məktəbin çox görkəmli nümayəndələrinin yetişməsinə səbəb oldu. Məsələn, Məhəmməd Hadi, Hüseyin Cavid kimi təkcə Azərbaycanda deyil, böyük türk dünyasında tanınan romantizm ədəbi məktəbinin nümayəndələri yetişdi. Hadi romantik ədəbi məktəbin nümayəndəsi kimi
ilk olarak Həyatda fəaliyyətə başladı, Həyat qəzetində. Və Həyat qəzetində Əli bəy Hüseynzadə onun yazılarını oxuyaraq, şeirlərini, məqalələrini oxuyaraq, onu sonradan 1906-cı ilin noyabrında açdığı Füzat jurnalına dəvət elədi. Və Füzat jurnalında Məhəmməd Hadi yaradıcılığında, həm poeziya yaradıcılığında, həm publisistikasında geniş şəkildə türkçülük, turançılıq ideologiyasına, azadlıq, müstəqillik ideologiyasının təbliğatçısı oldu. Hadiyə boşuna azadlıq şairi demirlər. Çünki Hadi bütün varlığı ilə, hətta şəxsi həyatında da azadlığı sevən bir insan idi. Bütün varlığı ilə azadlıq aşıq idi. Publisistikasında da, poeziyasında da. Burada bir faktı vurğulayım ki, uzun illər Hadi yaradıcılığı Sovet dövründə obyektiv tədqiqatdan kənarda qaldı. Hadini pan-türksiz, pan-islamız, üzr istəyirəm, hətta bəzi tədqiqatçılarımız var idi ki, onu əyyaş adlandırırdılar, sərxoş adlandırırdılar, hətta üzr istəyirəm, bəziləri molla da adlandırırdı, çünki o Birinci Dünya Müharibəsində Şərq cəhbəsində də vuruşmağa getmişdi və onu orada dini ideyaların təbliğatçısı kimi sovet tədqiqatçıları verirdi. Hadi həm də bir publisist olmuş. Məsələn, Hadinin Füzatda bir gözəl məqaləsi çap olunubdur. Azərbaycan tarixindən bir nəzər. Sonra və yaxud bir məqaləsi də var Füzatda çap olunubdur. Almaniya Darülfünündə təhsil. Ümumiyyətlə Almaniyada və digər inkişaf etmiş ölkələrdə təhsilin necə səviyyədə qurulması, hətta əqli qüsurlu uşaqların məktəbə cəlb edilməsi məsələsini çox gözəl Hadi orada irəli sürürdü. Hansı ki, o zaman bizdə məktəbə Hadi xüsusən qızların təhsilə cəlb edilməsi məsələsini qoyur. Cəmiyyətin inkişaf etməsində həm də qadınların da böyük rolu var. Çünki qadınlar təhsil alır, qadınlar təhsilə cəlb edilir. Cəmiyyətdə öz yeri var, siyasi, elm aləmində, marif aləmində görkəmli qadınlar var. 1920-ci ilin may ayı Gəncədə bolşeviklərin əleyhinə qaldırılan üsyanda Hadi də yaxından iştirak edir və bolşeviklərin qurbanı olur. Bu haqda şairin qələm dostu Abdullah Şaiq illər sonra yazırdı. Hadi təxminən 1919-cu ilin axırları, 1920-ci ilin əvvəllərində Gəncədə birdən-birə qeyb oldu. Şairin yox olmasını o zaman ancaq dostları, qələm yoldaşları hiss eləyə bilirdi. Hadi Azərbaycanda parlaq bir günəşin doğuşu ərəfəsində, onun xəyalındakı bir çox arzuların həyata keçirilməyə başlayacağı dövrdə həyat səhnəsindən çəkildi. Müsavat ağalığının törətdiyi qarşılıqlar içində bir növ itdi. Molla Nəsrəddinçi Əli Nəzmi isə 1945-ci ildə bu haqda belə yazırdı. Hadi 1920-ci ilin may ayında Gəncədə soyuq dəymədən vəfat etmiş və orada da dəfin olunmuşdu. Unutmayaq ki, istər Abdullah Şaiq, istərsə də Əli Nəzmi bu sətirlər Sovet hakimiyyətinin qılıncının dalı da, qabağı da kəsən bir dövrdə yazmışdı. Ona görə də təbii ki, Gəncə üsyanında bolşevik atlarının ayaqları altında vəhşicəsinə həlak olan Hadinin ölümünü belə qələmə verirdilər. İşıq düşüncələrlə işıqlanar millət söyləyən Hadi, öz yaradıcılığı ilə xalqının azadlığı, tərəqqisi, səadəti yoluna işıq sala bilsə də, özü amansız dünyanın soyuqqanlı, tamahkar insanların qurbanı oldu. Fikrət Sadıq demiş, o elə yandı ki, külü də qalmadı. Zaman, məkan sübut etdi ki, idraki olanlar məni sonradan qanacaqlar söyləyən Hadi nə qədər haqlıymış. Azərbaycan şeirinə romantizmi gətirən və onu qanadlandıran, ona can verən sənətkarı bu gün unutmaq olarmı? Yox, ona görə də bu gün Məhəmməd Hadi hər cür yüksək şəkildə anılmağa layiqdir.